Profesör Rafiq Əliyevin zərb məsələ çevrilmiş belə bir müdrik deyimi var. Allah insanı Pareto optimal yaradır. Kimə, nəyi, nə qədər? Doğrudan da belədir. Həqiqətən Allah bu və ya başqa adama hər şeyi eyni dərəcədə vermir. Amma məsələ bundadır ki, Tanrı alimə xas olan ən yaxşı keyfiyyətləri onun sevgisinə tuş gəlmiş bu insandan qətiyyən əsirgəməyib. O, bir alim kimi istedadlı və zəhmətkeşdir. Özü də o, elmin ən müasir, ən mürəkkəb, ən çətin sahələrini tədqiq edib öyrənməyi, elmin perspektivlərini əvvəlcədən görüb zamanı qabaqlayan yeni elmi ideyalar ileri sürməyi bacaran alimdir. Alimin dünyanın ayrı-ayrı ölkələrində çap olunmuş 60-dan çox kitabı Avropa və Amerikanın, eləcə də Asiya və Avstriyanın onlarca universitetlərində dərs vəsaitinə çevrilib. Görkəmli alimin bu kitablarından hazırda Almanyanın Ziegen və Darmstadt, Amerikanın Boston və Kaliforniyadakı Berkeley universitetlərində, Avstriya, Fransa, Türkiyə, Kipr, Rusiya və başqa ölkələrin universitetlərində əsas dərs vəsaiti kimi istifadə olunur. Sevindirici hallardan biri də odur ki, onun texnika elmləri doktoru Professor Rəşad Əliyevlə birlikdə yazdıqları və dünyanın məşhur World Scientific nəşriyyatında çap olunmuş Soft Computing and Its Applications fundamental kitabı bir neçə il dünya elmi texniki kitabları içərisində bestseller olmuş və ikinci yerdə durmuşdur. Bu təşəbbüsün özünü alqışlayıram. Niyə alqışlayıram? Bu sənətkar tez girir cəmaatın içinə. Sənətkar tez tanınır. Amma alimlərimiz mənim ürəyimin dərinliyində olan bir ağrıdır o. Amma böyük zəhmət çəkirlər, böyük işlər görürlər. Amma onları kütləvi olmurlar. Popülyar da deyək. Kütləvi olmurlar. Buna görə də belə şeyi eləmək, bax bu cür filmlərin çəkməyini mən alqışlayıram. Qoy millət tanısın, millət bilsin, millət inansın ki, o uşaqlarımız var bizim körpələrimiz orta məktəbdə. Mən də Rafiq kimi alim ola bilərəm. Mən də əgər çalışsam o səviyyə qalxa bilərəm. Birinci, mən buna görə alqışlayıram filminizi. İkinci, ona görə alqışlayıram ki, alimlərdən birinin gözəl bir sözü var. Mən hafizəm olmadığına görə onların adını oxumuşam, amma yadımdan çıxır, amma söz yadımda qalır. Deyir ki, elmin vətəni yoxdur, amma alimin vətəni var. Elm hər yerdə elmdir. Hər yerdə, bütün dünyada su H2O'dur. Hər yerdə belədir. Elm yəni beynəlmələldir. Elm beynəlmiləldir. Elmin vətəni yoxdur, hər yerdə inidir. Amma alimin vətəni var. Yəni, alim bilməlidir hansı millətə, hansı ölkəyə qulluq eləyir. Çox təəssüflər olsun ki, bizim bir sıra dəqiq elmlər üzrə çalışan alimlərimiz bunu unudur. Ki, hansı ölkənin oğludur, hansı vətənin oğludur, hansı millətin oğludur. Rafiq müəllimim mənə sevdirən ən böyük cəhd ondan ibarət ki, böyük alimliyi ilə bərabər hansı millətə mənsub olduğunu çox gözəl bilir. Professor Rafiq Əliyevin elmi araşdırmaları kimi pedaqoji fəaliyyəti də diqqətə layiqdir.
O 1963 yıldan başlayarak ali mekteplerde ders deyip, rektor olup, kafedra müdür işleyip. Hazırda o Azerbaycan Dövlət Neft Akademiyasının Avtomatlaşdırılmış İdarəetmə Sistemləri Kafedrasının müdiri, Respublika Milli Elmlər Akademiyasının müxbir üzvü, Amerikanın Georgia Dövlət, Almanyanın Ziegen, Şimali Kiprin Yakın Doğu, İranın Təbriz Universitetlərinin professorudur. O vaxtaşırı bu təhsil ocaqlarında olur və müasir elmin ən perspektivli sahələrindən ingilis dilində mühazirələr oxuyur. Profesör Rafiq Əliyev elmi araşdırma qabiliyyətini pedaqoji fəaliyyəti ilə paralelləşdirməyə bacaran alimdir. Elə bunun nəticəsidir ki, onu tez-tez bu və ya başqa ölkələrə təkcə mühazirə oxumağa yox, eyni zamanda dərindən bildiyi bir sıra perspektiv istiqamətli tədris prosesini təşkil etməyə də dəvət edirlər. Bilavasitə onun köməyi ilə Təbriz Universitetində avtomatik idarəetmə üzrə yeni ixtisas açılmış, Neyron şəbəkələr və qeyri-səlis məntiq kursları təşkil edilmişdir. Amerika Birləşmiş Ştatlarının Georgia Dövlət Universitetinin tədris planlarını isə qərar qəbul etmə sistemlərində yeni texnologiya kursu daxil edilmişdir. Bundan əlavə, Almanyanın Ziegen Universitetində qeyri-səlis məntiq, Kiprin Yakın Doğu Universitetində soft computing kursları fəaliyyətə başlamışdır. Görkəmli alimin Respublikamızın ali tədris müəssisələrinə verdiyi töhfələr də az olmamışdır. Bilavasitə onun təşəbbüsü və köməkliyi ilə Azərbaycanın ali tədris müəssisələrində kompüter informasiya sistemləri, biznesin idarə olunması, menecment, biznes informatikası, mekatronika, biznes mühəndisliyi adlı 6 yeni ixtisas açılmışdır. Yüksək ixtisaslı elmi kadrların hazırlanmasında da onun xidmətləri böyükdür. Artıq informatika və idarəetmə sahəsində öz elmi məktəbini yaratmış bu görkəmli alim Azərbaycanda, Rusiyada, Almanyada, İranda 130-dan çox elmlər namizədi və 20-dən artıq elmlər doktoru hazırlayıb. İndi onun alim tələbələri Amerikada, Almanyada, Türkiyədə, Rusiyada, İranda və başqa ölkələrdə uğurla çalışırlar. Biz sizin tələbələrinizik, özü də tez-tez görüşüb söhbətləşirik. Biz o zaman da, indi də çox xoşbəxtik. Çünki siz öz rəhbərliyiniz altında çox gənc və gözəl insanları birləşdirə bilmisiniz. Həm də çox gərəkli bir məktəb yaratmışsınız. O da çox maraqlıdır ki, sizin qayğınız və rəhbərliyiniz altında yetişib formalaşan bütün bu tələbələr həm bilikli, həm də qeyri-adi tələbələr idi. Və tədricən real həyatda özlərini doğrularaq yüksək zirvələr fəth etmişlər. Onların bəzisi biznesdə, bəzisi elmdə, bəziləri isə digər sahələrdə böyük uğurlar əldə etmişlər. Gəlin etiraf edək ki, bir vaxtlar sizin rəhbərliyiniz ilə yaradılıb formalaşdırılmış və inkişaf etdirilmiş intellektual potensial əvvəlki kimi bu gün də davamlı olaraq işləyir və müstəqil Azərbaycana xidmət edir.